Şirvan şəhər sakinlərinin çoxsaylı itlərlə bağlı şikayətlərini nəzərə alaraq şəhərdə sorğu keçiririk. Saatsiz küçə itləri şəhərdə çoxalıbmı və nə kimi təhlükəsi var? Sifətimiz budur ki, yoldaşlar arasında otururuz biz bir-birimizdən söhbət edərkən. Bir də görsən ki, 3 dənəsi bir anda 4 dənəsi o anda oturub üz-üzə. Ola bilər ki, kənar şəxs onun yanına gelməyə çox qorxu hiss edir. İt öz-özündən asılı olmaz, cümür uşağa, böyüyə. Ondan sonra ki, yoldaşlar acıqlanır ki, ay it, onunla da it uzaqlaşır. Çox acınacaqlı vəziyyətdir bu it məsələsi. Bu neçə vaxtdır bu Respublikanın bütün regionlarında bu haqda deyilir, tədbir görünmür. Mən bilmirəm, birbaşa bu şəhərlərdə kim buna nəzarət edir? İşdiyimə görə epidemiologiya idarəsində, adım bilmirəm, sanıbstansiyadır nədir? Yəni, baxılmalıdır da, uşaq gəzdirirsən, parka nəvəcə. Mən şəxsən özümü o vaxtı tutdu, çox pis oldum. Quzuzluğa qarşı iğnə vurdurdu, müştəridir. Bunun qarşısı alınmalıdır. İndi Hindistanda bu inəklərə dəymirlər, qardaş. Samoliyyət fasad qeyliyə bilmir, inəklər yatır. Orada ən şeydir də, inanılmış şeydir. Bizdə də bunun nə məsələdir, itə dəymirlər. Nə ilə bağlıdır, bunu kim görməlidir? Sahaya baxan adam var, o sahədən pul alan adam var. Buna baxın, elə həyəcan siqnalımızı qaldıraq, səsimizi deyək. Elə ömür boyu, bunu deyək, onu deyək, bunu eləməlisən. Sənin işindir də birbaşa bu. Sığınacaq Bakı şəhərindədir, böyük şəhərdə, paytaxtda. Bizdə yoxdur o. Burada da eləsələr daha yaxşı eləsinlər. Yer aysın, o qədər yerlər var ki burada. Ahir zamanlarda özünüz bilirsiniz ki, ikinci sayı həddindən artıq çoxalıbdır. Uşaqlara cümürlər onu, qadınlara cümürlər. İndi onun da qarşısını alan yoxdur. İndi elə bir qurum da yoxdur ki, o itlərin qarşısını alsınlar. Elə yerlərə aparmaq olar ki, onları şəhərdən uzaqlaşdırsınlar da. Öldürmək olmaz heyvandır. Anda məsləhət odur ki, onu başqa bir sahələrə aparıb qoysalar, lap məqsədə uyğun olar. Keçən səhər burada, mən burada işləyirəm. Uşağın üstünə zümdü, haradasa bir 5-6 dənə is var idi. İnsana qorxu hissi, yəni qorxulu bir vəziyyət yaradır da. Gecə evə geçsən, cümür adama. Ondan sonra uşaqdır, körpədir, gedir, yarı canın qalıb. Əl-axışı burada sürü ilə gəzirlər. Sizcə hansı tədbirlər görülməlidir bunlara? Yəni, bunun indi bir tədbiri olmalıdır, ya zooparka getməlidir, ya hansısa bir istiqamətə yönəlməlidir də bu. İtdi, o tutdu, gərək hökmən o dərmanı vırırlar. Çox aparsındır. Bəs dərman necə tapırsınız mı xəstəxanalarda? Valla, o barədə indi mən nə deyim, olanda olur, olmayanda indi riski olmadı, nə qaracaq? İşte benim üstüme durmuştu bir yaktım burada. Burada. Gittir imkan verir, git satayım. Hükümet gerek onlara yer düzeldi, çörek verir. Onlar da canlı heyvandır da. Onlar da yaşamalıdırlar insanlarla. Hiç cemaate para yoktu. Cemaati çok kalır üstelerde yatır. Acından ölür. Onda kalır işte para. Susuyla şehrin ortasında, parkta, bağ evlərində, gecə vaxtı çölə çıxmaq mümkündür, zibilxanaların yanı dolu olur itlərlə. Əlbəttə, tədbir görülməlidir, onlar ya sığınacaq olmalıdır, ya da ki, məhv edilməlidir. Xəstəlik də ki, baş alıb gedir. İtdə hər hansı bir uşağa, bir gec olmasa, dişləsə, artıq o mütləq ölkə xəstəxanalı olmalıdır. Bu, bir problem də cəmiyyətimizə əlavə olunub, bu da dediyiniz kimi bu sahipsiz itlərin həddindən artıq çox olmasıdır. İnanırsınız ki, parklarda, bulvarlarda, küçələrdə it əlindən dəbərməli deyil. Bunları bir tənzimləmək lazımdır, bu qarşısını almaq lazımdır, müəyyən tədbirlər görmək lazımdır, profilaktiki tədbirlər. Bu itlərin sanının da çoxluğu hər yerdə oturub gəlib, biz də burada otururuq, it də gəlib burada gəzir, nə bilim, buranı biabır eləyir. Bu da xəstəliklərin artmasına səbəb olur. Pandemiya dövründə mühüm məsələlərdən biri də bu itlərin sayının tənzimlənməsidir. Ya bunlar üçün müəyyən bir yer tiksinlər, apar hamısını yıxsınlar ora, ya da bir qaydaya salmaq lazımdır. Bu şəkildə davam edə bilməz axı, tamamilə doğru deyirsiniz. Bu cəmiyyətin üçün bu da bir xəstəlikdir, bəladır. Biz yaya gedirik, bunlarda quduzlaşma əlamətləri başlayacaq. Onlarla bir məşğuliyyət olmaq lazımdır. Yəni ki, onlara bir iğnələr vurulsun və yaxud bir yerlərə yığılsın. Yoxsa ki, onlar problem göstərəcəklər. Çünki uşaqlara cuma bilərlər, böyüklərə, qadınlara cuma bilərlər.
Gecələr də onlar biraz sərt olurlar. Bütün səsə reaksiya verirlər, yəni cumarlar. Ola bilər ki, uşaqdır, evə gec gələr, o moment itlər cumar olaraq. Lap çox alıb, ailə uşağa cumur, yolundan keçmək olmur. Belə deyək də, çox burada olduğumuz müddətdə çox uşağın üstünə cumur, gecə saatlarında əsasən bu baş verir. Ən azından bu itləri yəni bir müəyyən bir yer nöqtəsinə, saxlama yerinə yığmaq lazım ki, insanlara xəsarət yetirməsin. Yəqin ki, onları harasa yerləşdirmək lazımdır da. Düzdür, təhlükəlidir, uşaqlar üçün təhlükəlidir. Həm də ki, ekologiski də belə götürəndə təmizliyə riayət etmək lazımdır. Zibil qutularına girir, sonra insanlar dəyən yerləri gəzirlər, xəstəlik yayırlar. Ona qarşı yəni ki, tədbir görmək lazımdır. İhtiyacı şeylərmək lazımdır, götürmək lazımdır. Belə olsa, həm uşaqlar ziyandır, cümlə edirlər. Yəni ki, belə deyə bilərəm.